Himalay dağının ətəyində yerləşən, tarix boyu müxtəlif imperiyaların ələ keçirmək istədiyi, amma heç vaxt sona qədər fəth olunmayan bir ərazi. Bura Kəşmirdir. Onlar təkcə müsəlmanları deyil, həm də xristianları və hinduları hədəf alırlar. Bu, birbaşa Hindistan hökumətinin siyasətidir. Azad Kəşmirdə məscidə atılan raket zərbəsi onu göstərir ki, Hindistanın İslamofob siyasəti davam edir. İnsanlar istəyir ki, Birləşmiş Millətlər Təşkilatı qətnamələri onları qorusun. Danışıqlar masasına əyləşmək vacibdir. Yeganə çıxış yolu budur. Hərbi toqquşmalarsa heç bir nəticə verməyəcək. Atəşkəs əldə olunsa belə vəziyyət gərgin olaraq qalır. Biz mübarizəmizə davam edəcəyik. Yaşasın Pakistan. Burada gördüklərimiz sadəcə olaraq insanı dəhşətə gətirir. Uşaqların axı nə günahı var? Hindistanlılar içərisində 80 şagird olan məktəbi hədəf aldılar. Evdə idim və səs gəldi. Şokdan oyandığımda artıq yaralanmışdım.